Masazır qəsəbəsində belə bir qoşa kubiklə inşa olunmuş gözəl həyət evimiz var satışda. Yerdən kürsülüdür, sənədləri var, kupçası var. Ümumi 1,5 sotda inşa olunub. Bir də təmirdən sonra yaşayış olmayıbdır. Ərazisi bu qədərdir. Yağış suları üçün trapı da var. Ümumi giriş qapısıdır. Daxil olaq evin içərisinə. Döşəməsi qranit alt isti döşəmədir. Evimiz 3 otaqdır. Qonaq otağına daxil olmuşuq və ümumi görünüşünü göstərirəm qonaq otağının. Döşəmə burada qranit alt isti döşəmə. Keyfiyyətli evdir. Ümumi görünüşünü göstərirəm. Bir daha vurğulayım, Masazır qəsəbəsində yeni 6 nömrəli məktəbə yaxın bir ərazidə 3 otaq həyət evi. Bu evin hamam otağıdır. Hamam otağına aid hər bir şey düşünülüb, duş kabinəsi qoyulacaq. Tam hazır vəziyyətdə veriləcək. Evimizin birinci yataq otağıdır. Çox gözəl, geniş yataq otağı. İkinci yataq otağı. Bu yataq otağından evin arxasına keçməyə yer də var. İçərisinə daxil olduq, evin arxasına. Gördüyünüz kimi sıvanıb, kupçalı 3 otaq, qiymət 92 min manat. Masazır qəsəbəsi yeni 6 nömrəli məktəbə tərəf.